Amerika Birləşmiş Ştatları Qida və Dərman İdarəsi şizofreniyanın müalicəsi üçün təsdiqlənmiş birinci sinif antipsixotik olan Cobenfayı təsdiqləyib. Dərman 30 ildən artıqdır ki, norma sayılan standart dopamin reseptorlarına deyil, kolinergik reseptorları hədəf alır. Qida və Dərman İdarəsi ekspertləri bildirir ki, bu dərman 10 illiklər ərzində şizofreniya müalicəsi üçün ilk yeni yanaşma sərgiləyən preparatı. Dərmanın təsdiqlənmə prosesindən öncə 2 böyük, 12 aylıq tədqiqat keçirilib. Əlavə təsirlərə 5%-li ürək bulanma, dispepsiya, qəbizlik, qusma, hipertoniya, qarın ağrısı, ishal, tahikardiya, baş gicəllənmə və qastroezofagial reflü olduğu bildirilir. Preparatın daha bir üstün cəhəti ondan ibarətdir ki, digər antipsikotiklərdən fərqli olaraq çəki artımına və ya əzələ sancılarına səbəb olmur. Həmçinin dərmanın qaraciyər xəstəlikləri olan pasientlər tərəfindən qəbulu məsləhət görülmür.